Səhər saat 9:30 Gənclikdəyik hal-hazırda və yolumuz Şuşaya'dır. Çoxdan gözlədiyim bir məkan idi, çoxdan gözlədiyim bir şəhər idi. Azərbaycan Mədəniyyət Mərkəzi Şuşa, yolumuz oradır. Gedək çataq, görək Şuşada necə olur. Şuşada bir yox, məhz 3 gün Şuşada olacaq. Gəzib dolaşıb Şuşaya baxıb sizə çəkib göstərəcəyəm. Birinci dayanacağımıza Səlyandır. Səlyanda Acıoğlu'da durduq, yemək yedik, davam edirik Şuşaya. Tanış olun ki, Ceyhun İbrahimoğlu. Biz artıq Füzulidəyik və sonuncu dayanacağımızdır. Buradan sonra olacaq Şuşa. Svetofordan sağa dönəndə Zəfər yoludur və Zəfər yoluna çıxandan sonra durmaq qadağandır. Füzuli artıq Zəfər yolu buradan başlayır. Tankı vuruplar, tank kalır burada. Burada tam olarak sağ sol her yan minalarla dolu bir yerdi. Ve ümumiyyətlə Zəfər yolunda postu keçəndən sonra başını saxlamaq olmaz, qadağandır. Yanmadan getmək lazım. Şuşaya artık 70 km yol qalıbdı. Biz Füzuli Havan limanının yanından keçirik hal-hazırda. İndi görünəcək yoxsa yox. Bura məhz. Şuşaya gedən yollar çox üzü yuxarıdır. Biz tək özümüz getmirik, həm də bizdən təmiz Qarabağ atı gedir. Və bu nəyə görə gedir? Bu haqda biraz da məlumat verədik. 2 maşınıq və 2 maşın ikisi də yanıb ki, tormuzları biraz soyusunlar. Və yolumuza davam edirik, 20 km-dən az bir yolumuz qalıbdır və çatırıq Şuşaya. Welcome to Şuşa. Biz artık Şuşa şəhərindəyik. Bura Şuşa və yuxarı Cıdır düzü. Mən artıq Şuşa şəhərindəyəm və bizim maşın çatdı. Qərar verdim ki, maşından çıxmayaqla gəzim. Müharibə vaxtı qırılmış pəncərələr və bina evləri. Əslində adamı tüküb biz olur. Bizim qaldığımız oteldir. Şuşada birinci günümüzdür. Şuşa haqqında nə deyə bilərdin?
Şura çok bomba şehirdi oradan. Çok unikal bir şehirdi. Balaca değiller ama balaca değilmiş o kadar da. Geldi Yalazırda otağa. Otaq belə deyil. Bir nəfəri bir otaqdır. Sonra ikinci otaqda bir nəfəri ama las kardoşkalar var. Mətbəx var burada. Bura mətbəxdir. Bu isə iki nəfərli otaqdır. Burada Cavid. Bu da balkonun olan mənzərəmizdir. Şuşa gəlmə səbəbimiz arxada gördüyünüz insanlardır, yəni mənim gəlmə səbəbim ən azından. Bura gəlmişik Qala Media Qrupla. Qala Media Qrupun təşkil etdiyi çəkilişdir. Sağ olsunlar, mənə də dəvət elədilər. Şuşanı görməyi nəsib elədilər. Amma əsas səbəbimiz budur, sabahdan çəkilişlər başlayacaq və bu günləri məkanlar seçməyə gedirik ki, çəkilişlər harada olacaq. Bu da bizim bura gəlmə səbəbimiz. Neyi çəkilik? Satılır. Və evlərdə belə bir şeylər var. Yoxdur, alıbdır, yenə yoxdur. Şuşada olan restoran, Koçət. Bura meydandır. Şuşanın mərkəzində olan meydan. Bunlar büstlərdir. Üzeyir Hacıbəyli, Natavan və Bülbül. Yağış yağırlar Şuşada. Və hava çox əladır. Biraz sərindir yəni. Və konkret adam gözəl nəfəs alır. Yəni fərqli havası var. Dağdır və ətraf hər yan meşədir. Ona görə də hava çox qəşəkdir. Bu Natavan bulağıdır. Şurada scoutlar nəsə yığışıblar, çadırlarda qalmış. Bu həmin o məşhur Şuşa qalası. Gəldi Şuşa qalasına. Hamı gəlib şəkil çəkdirdiyi yer. Şuşa qalasının 754-cü ildə inşa olunub. Şuşa qalası bu tərəfdən də belə görsənir. Məncə Şuşaya gələn insanlar hamı birinci gəldiyi yerlərdəndir. İlk bura gəlirlər şəkil çəkdirmək üçün. Bizdə sabah burada çəkilişlər olacaq. Hələ ki bu qədər gəzirik. Xarı Bülbül və Şuşa. Axşam saat 9-a qalıbdır. Şuşada axşam 9-dan sonra komendant saatidir və biz otelə tələsirik. Birinci günümüzü belə yola verdik, belə bitirdik. Yeni tikiləcək otelin günövrəsidir, günövrə deyim yox, artıq tikilidir. Səhər saat 7-dir, ikinci gündür. Biz artıq çəkilişə getməyə hazırıq. İndi sürücü gəlir, gedirik səhər yeməyə yeməyə, səhər yeməyə yeyəndən sonra. Ya Allah, çəkiliş başlayacaq və gördüyünüz kimi artıq hamı hazırdır. İkinci günümüz belə başlayır. Kim istəyir otursun? Səhər saat 8. Səhər yeməyi artıq yeyilibdir. İndi çəkiliş olacaq nöqtələrə gedirik. Və orada çəkiliş davam edəcək. Arxamda gördüyünüz Vaqif məqbərəsidir. 1717-1797-ci illərdə yaşayıb və belə bir yerdə məqbərə belə görsənir. Şuşada olan ən tanımış yerlərdən və ən çox gələn yerlərdən biridir. Məqbərə 1982-ci ildə inşa olunubdur. Yəni bu müharibədə ermənilərdə olan vaxtı bu vəziyyətdə olubdur. Yəni belə bir vəziyyətə salıblar. Çox pis olubdur vəziyyəti. Və bu da bunun hal hazır ki, vəziyyətidir. Mən
Çox dadlıdır burada buna. Əl vuran yoxdur. Zəhərləsələr də axırıncı videomu çəkirəm. Çəkilişin ilk günüdür. Öbətləşirsiniz ha siz yaxşı. Opa, budur. Getdik. Oyun. Çünki ikinci dəfə çöndürsən elə bir başqa şeydən danışırsınız. Baxın, gördüyünüz bu bina Xurşudbanu Natəvanın evidir. Görürsünüz nə günlədir, nə haldadır. Dağıdıblar ermənilər. Orada isə, qarşıda isə Xurşudbanu Natəvan bulağıdır. Ev çox böyük olubdur və hal-hazırda da böyükdür. Amma yəni, restorasiya olunmalıdır. Tamamilə dağılıbdır. Hətta o dərəcədədir ki, buradan görünür, görünmür, bilmirəm. İçində ağaclar belə yəni, var. Düz Şuşa qalasının yanında yerləşir. Baxırıq. Mən hal-hazırda oturmuşam Şuşa qalasında. Məhz bura Şuşa qalasıdır və oradan görünən binalar, o yeni tikirlər, onlar hamısı Xankəndidir. Və Xankəndidən sonra dağın ətəyində, bilmirəm, görüntüdən görünür yoxsa yox. Dörd bucaq kimi olan yer oraysa Xocalıdır və Xocalı aeroportu orada yerləşir. Biz hal-hazırda Cıdır düzündəyik və Cıdır düzündən salamlayıram. Belə bir görüntü var. Nə deyə bilərsən, sən kişinin üçüncü günündəsən Şuşada. Üçüncü günündə hələ hər şey planlaşdırılmışdır, yaxşı hər şey. Arxadan at da gəldi. At da gəldi. Tam olaraq sənin sözünü kəsdi at da. Bağışdı, at da vacibdir bu dəqiqə. Abi, dəli at da yox, saçdı. Yox, o, bu tərəfə
Hal-hazırda çəkilişlər Şuşa qalasına davam edir. Şuşa qalası 1754-cü ildə inşa olunubdur və yaxud desə o vaxtdan inşa olunmağa başlayıbdır Pənah Əli xan tərəfindən. Belə bir şey var, bu bir müddət Şuşa şəhərinin adı məhz Pənahabad olubdur. Bu da ki, əlbəttə ki Pənah xanın adından irəli gələrək Pənahabad olubdur. Hal-hazırda dron çəkilişləri və sadə çəkilişlər gedir məhz Qarabağ atından. Qarabağ atı Bakıdan gətirilib bura. Biraz əziyyətlidir amma yenə də Bakıdan gəl. Tanış olun, Qarabağ atının rəngidir. Cavidin antenalarını qoyub qoyub. Cavidin antenaları kimdən səbəbə çıxırsan sən? Bu balıq tutmaq üçündür. 2 dənə atırsan, bir dursan gözləyirsən. Tuta bilirsən bir şeymişi. Hmm. Ştatı da gəl. Salınca gəl. Əmbər gedək də ora. Yaxşı, gəl. Yaxşı, o gəl. Gəlin. Diamalaşdı. Qalın, sola qalın. Çıxırız. Növbəti çəkiliş yerimiz Bülbülün evidir. Bu ev Şuşa ilə yaşıddır. Bülbülün demək köhnə üstüdür. Ermənilər yəni bu günə qoyublar. O vaxt güllə ilə vurublar, üzünü dağıdıblar, yəqin görməmək üçün. Bu isə yenisidir. O köhnə və bu da yeni. Bu da evdir. Yəni dediyim kimi Şuşa ilə yaşıddır. Yani danışa danışa şeylərə gedir. Bu gördüyünüz məscid hal-hazırda restorasiya olunur. Bu yuxarı gövhər məscididir. Təəssüflər olsun ki, yaxınlığına adam buraxılmır. İcazə yoxdur. Restorasiya getdiyinə görə Şuşa meydanının yanında yerləşir. Yəni əslində balaca bir yerdir Şuşa. Bu günlər amma istidə hava. Günəş çıxıbdır. Şuşa haqqında biraz məlumat verim. Şuşa şəhərinin ərazisi 5.5 kvadrat kilometrdir. Böyük bir yer deyil və hal-hazırda olan evlərin çox hissəsi dağılıbdır. Buradan görə bilərsiniz. Yəni bu tipli evlər daha çoxdur burada və bunlar hal-hazırda dağılıbdılar, dağılıb tökülüblər. Yəni burada da var, görünür. Ümumi olaraq Şuşada 14 küçə var və 14 küçənin hər birində demək həm meçid, həm də hamam olubdur. Hal-hazırda bilmirəm hər küçədə meçid, hamam qalıbdır yoxsa yox, amma yəni bu olubdur o vaxt. Bu isə Qarabağ atəlidir. Bu isə icra hakimiyyətidir. Şuşanın icra hakimiyyətidir. Əsgərlərimiz bayrağı ilk ora qaranlıqda salmışdılar o binaya. Şuşa alınanda və o xəbər oradan gəlmişdir. Şuşada olan da başqa bir şey göstərmək istəyirəm. Yanacaq doldurma məntəqəsi də var və o belə görsənir. Belə bir yanacaq doldurma məntəqəsi və Araz supermarket. Araz supermarket məyələ yer daha böyükdür. Görünsünlər. Belə bir şeydir. Burada da tərk edilmiş pekmətədə. Terminallar var, bankomat var. Beynəlxalq bankın bankomatıdır. Bu da marketin özü. Baxın, erməni vandalların elədiyi hərəkətlərin daha bir nümunəsi. Görün, nə günə qoyublar bu cür binaları, tarixi binaları. Və hətta binaların içində hal-hazırda ağaclar bitib və hündürlüyü bir neçə metr olan ağaclar var içində. Yəni, bu ermənilərin elədiyi işlərdir. Belə-belə bütün başdan ayağa Şuşa şəhərinin hər tərəfi demək olar belədir. Azərbaycanlıların tərk etdiyi evlərdir. Yəni bunlar nə istifadə ediblər, sadəcə olursa ki, dağıdıblar. Bu daşlar hal-hazırda belə daşlardan tikinti olmurdu yəni. Bunlara dəyməyiblər. Yoxsa bunları da söküb aparardılar, aparıb satardılar, nəmliyin yərdilər. Şuşanın içində görürsünüz, vəziyyət yəni belədir. Hər tərəf yəni belədir, hər tərəf hal-hazırda bu vəziyyətdədir. Şuşada 3 dənə market var. Adın biri Bolmart-dır, bir Bravo var, bir də Araz market var. Və Araz market artıq çəkib göstərmişəm. Bu da Bolmart-dır. Məncə aralarında ən kiçiyi olan elə Bolmart-dır.
Daha bir çekiliş nöqtəsi. Üzeyir Hacı Bəyliyin heykəli və onun qarşısında olan çəkiliş. Sonuncu çəkiliş məkanıdır bura. Bununla da Şuşa səyahətimiz və Şuşa çəkilişimiz bitir. Bu da büstlərin qarşısında olacaq. Üzeyir Hacı Bəyov, Ruslan, Atıvan və Bülbül. Və sonda demək istəyirəm ki, bu arxamda gördüyünüz bina düz restorasiya olunub, biraz dəyişilibdir. Məhz Şuşanın alınması xəbəri və ilk bayraq bu binanın nə sancılmışdı və burdan məruz olunmuşdu ki, artıq Şuşa Azərbaycandır və biz həmin yerdəyik. Şuşa meydanıdır. Bu da son. Bununla da bitdi, yəni burada bura qədər çəkilişimiz də bitdi və bu bitən kimi yarım saat sonra təxminən Şuşanı tərk edirik, artıq gedirik Bakıya. Növbəti videolarda görüşmək, hələlik.